Son günlərdə gündəmdə olan bir məsələdən danışmaq istəyirəm sizə. Bu qala divarlarının üstündə şəkillərin çəkilməsi, müxtəlif yazıların yazılması. Təbii ki, bu insanlar yaxalandı, müvafiq olaraq öz cəzalarına, belə deyək, cəzalarını çəkəcəklər. Amma bu həm də bir mesaj olmalıdır bizim üçün. Çünki biz tariximizi qorumasaq, biz keçmişimizi qorumasaq, biz abidələrimizə sahib çıxmasaq kim çıxacaq? Bunu vandalizm adlandırmaq olar. Belə əməllərdən söhbət gedir. Gördüyümüz yerdə qınamalıyıq. Hər birimiz bu ictimai qınaq mütləq belə məsələlərdə olmalıdır. Əgər görürüksə belə bir işi həyata keçirən insanı kimisə mütləq müvafiq qurumlara məlumat verək, mütləq şəkildə xəbərdarlıq eləyək. Yenə xatırladıram, bu bizim tariximizdir, bu bizim keçmişimizdir və qorumaq lazımdır. Divarlarda müxtəlif yazı yazmaq yerinə sənət əsərləri yaratmaq olar, qəşəng nümunələr yaratmaq olar. Necə ki bunu bizim əziz, dəyərli qonağımız, gənc rəssam, dizayner Elnur Şirinov eləyir. Elnur, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, xoş gəldik. Necəsiz bu səhər əhvalınız necədir? Yaxşı olasınız, minnətdarım. Yaxşı olun. Onu deyim ki, əziz tamaşaçılar, Elnur, mən deyə bilərəm ki, çox punktual adamdır. Biz hələ studiya daxil olmamışdan qabaq gəlib, deyir ki, Sumqayıtdan gəlirəm, tıxacılardan qorxdum, ona görə biraz tez, hə? Bəli. Baxmayaraq ki, tətildir, istirahətdədir çox insanlar, amma yenə də tıxacılar müəyyən istiqamətlərdə qaçılmazdır. Biz istəyirik ki, sizin sənətinizdən danışaq, biraz rəssamlıqdan danışaq, İnur. Səhv eləmirəmsə, 3 ildir, bəlkə 3 ildən biraz çox vaxtdır ki, rəssamlığın aerografiya deyirsiniz də, bu növü ilə məşğulsuz. Yəni, sprey ilə divarlarda rəsimlər çəkirsiniz, çox qəşən sənət əsərləri yaradırsınız. Bundan qabaq rəssamlığın müxtəlif tərəfləri ilə məşğul olmuşsunuz. Nə idi sizi bu tərəfə çəkən? Ümumiyyətlə, rəssamlığa gəlməyiniz. Ümumiyyətlə, rəssamlığa çox uşaq, kiçik yaşlarından həvəsim var. Ardasa bir 5-6 yaşımda əlimə fırça alıb artıq rəngli qələmlərlə çəkməyə başlamışam. Və o həvəs də məni bugünə gətirib çıxardı. Yəni, son 4 ilə qədər əslində düzün desəm, ancaq fırçalarla, yağlı boyalarla, akril boyalarla rəsimlər işləyim kətan üzərində, müxtəlif materiallar üzərində. Və hər dəfə də həqiqətən də mən yenilik etməyə bir meyilli bir insanam və xoşlamıram bir üslub üzərindən yönlənim, davam edim, çox sıxıcı gəlir mənə. Ona görə də kiçik bir şeylər də olsa hər zaman fərqliliklər etməyə çalışıram. Bir gün düşündüm ki, niyə də olmasın ki, aerografiya ilə məşğul olun. Bu təklif mənə dostum Xəyaldan gəldi. Xəyal mənə təklif etdi ki, Elnur, bəlkə belə bir şey eləyək, divarda rəsim çəkək. O da rəssamdır. Xeyr, o doktordur. Klinikasında rəsim istəyirdi, təklif etdi mənə ki, belə bir şey edə bilərsən. Mən də düşünürdüm ki, hər zaman bunu etməliyəm, nə vaxtsa etməliyəm. Yəni, bizdə bir şey var, bu gün sabah edərəm deyə-deyə vaxt düzmür. Sabah düzmür. Bəli. Və bu təklif mənə üçün göydən düşmə bir şey oldu. Bir səbəb oldu sizə başlamaq. Əsl səbəb oldu. Böyük məmuniyyətlə o işi başladım, işlədim və həmin o gündən də, yəni bugünə qədər artıq demək olar ki, 4 ili bu işlə məşğulam. Və bacardığım qədər də zövqli işlər görməyə çalışıram. İndi inşallah görəcək səyəqin ki, birazdan. Azırda ikili pəncərədə bizim tamaşaçılarımız artıq görürlər sizin işləmə prosesinizi, o divarlarda rəsm əsərlərinin canlanmasını. Necə baş verir bu proses? Bir sənət əsərinin divara köçürülməsi üçün nə qədər vaxt tələb olunur, nə qədər səbir tələb olunur? Səbir deyəndə bəzən insanlar rəsimlərdə elə bir cizgilər olur ki, elə bir xırda detallar olur ki, onları işləyəndə kimsə gəlir başımın üstündə dayanır və onda mən özüm də sıxılıram. O insan da baxıb sıxılır və mənə sual verir ki, sizdə səbir var. Deyirəm ki, bəli, rəssam olmaqsansa... Ən çox eşitdiyiniz söz yəqin ki, bu olur. Bəli, səbirdir. Deyirəm, eğer sən bu sənəti sevirsənsə, bu işlə məşğul olursansa, sənə mütləq ki, səbirin olmalıdır. Səbir olmasa, mən rəssam olmazım təbii ki. Rəsimlərin də hazırlama müddəti müxtəlif zamanlar olur. Yəni, elə bir rəsim ola bilər ki, bu 2 gün çəkə bilər. Təbii ki, o da ölçüsündən asılıdır, şəklin çətin və asanlığından asılı olan bir şeydir. Və çətin və asan demişkən, onu da deyim ki, bu sualı mənə çox verilir və çox çətin sənətdir əslində bu rəssamlıq sənəti. Yəni, bunu deyirlər əslində. Sual olaraq deyir ki, yəni çətin deyil. Mən onu da hər zaman vurgulayıram ki, əgər bir insan bu işin içindədirsə, bu işi görürsə, yəni bu onun üçün çətin deyil. Yəni mən onların gördüyü işi bacarmadığıma görə mənə çətin gələ bilər.
Ama asan iş yoxdur da belə deyək. Kənardan baxanda hər şey rahat görünə bilər. Nə var ki? Mən də çıxıb bunu eləyərəm. Mən də bunu amma işin içinə girəndə artıq sən fərqinə varsan ki, bunun məsuliyyəti nədir, çətinlik dərəcəsi nədir? Bir də siz doğru dediniz ki, işi sevmək lazımdır. Əgər sevməsən, təbii ki, orada sənə həmişə hər şey çətin gələcək, sıxıcı gələcək və sən orada xoşbəxtliyi tapa bilməyəcəksən. Amma sizin kimi peşəsini sevən, uşaqlıqdan bunun xəyalını quran insanlar həm peşəsində xoşbəxt olur, həm sizin kimi daim yeniliyi axtarırlar. Bax, kətan üzərində də rəsim çəkirdiniz. İndi divarlarda, məsəl üçün, bunu yoxluyursunuz deyək. Artıq 4 ildir bunun peşəkar işləsinə fəaliyyəti ilə məşğulsunuz. Kətan üzərində mi çətindir, yenə çətinliyə gəldik? Ya divarda, amma bunu müqayisə eləmək doğrudurmu ümumiyyətlə? Məncə, yəni, müqayisəsiz olmalıdır bu. Çünki bəzən mənə İnstagram üzərindən mesajlar gəlir ki, yeni başlayan rəssamlar olur ki, divarda işləmək istəyir. Onlar da mənim kimi hələ bu işə başlamayıblar. Mənə suallar verirlər ki, bunu necə etmək olar, onu necə etmək olar. Təbii ki, bacardığım qədər hamısına yardım edirəm, kömək göstərməyə çalışıram. Və mənə sual verirlər ki, divarda işləsəm, yəni kətandan fərqi nədir? Sizin sualınız təbii ki. Deyirəm ki, əgər sən kətan üzərində rahat şəkildə işləməyi bacarırsansa, divar üzərində də eyni işi rahat görəcəksən və o işin böyüklüyündən və kiçikliyindən asılı olmayaraq o eynidir, yəni. Mən adicə bir divar rəsmə başlayanda bəzən divar çox böyük olur və bilirəm bunu bacaracağam, amma ki, istər-istəməz insanın içində biraz belə tərəddüd olur ki, birdən nəsə yanlış olar. Yəni, bilirəm, yenə də alınacaq bu iş. Bilirsiniz nəyi xatırladım, siz bunu deyəndə. Qəbul imtihanına daxil olanda, imtihan, belə deyək də, otağına, sinif otağına daxil oldum. Birinci o sualları görəndə bir həyəcan gəldi, bir vahimə gəldi ki, bu sualları kim cavablandıracaq? Amma artıq işə başlayandan sonra istənilən məsələ də bu belədir də. Yavaş-yavaş alışdıqca, başlayandan sonra artıq ardı gəlir. Sizdə də yəqin ki, belədir. Bəli, işə zatən başlayandan sonra artıq davamı bunu eləyim, onu eləyim, onu eləyim. Artıq iş tamamlanmağa doğru gedəndə görürsən ki, yaxşı nəticə olaraq təbii ki, gözəl bir iş çıxıb ortalığa. Və məndə də bir şey var ki, bəzən müxtəlif yerlərdə çalışdığıma görə səssiz bir yer olur, orada heç kim olmur və musiqi qoyuram, musiqi qoya-qoya. Belə deyək, dinləyə-dinləyə başlayıram işləməyə və artıq o son gün ki çatır işi bitirirəm, son dəqiqələr ki olur, artıq oynaya-oynaya, biraz rəqs. Orada bu videolarısa mən göndərməmişəm, amma artıq o işin sevincini, bitmək sevincini belə deyək. Gələn dəfə gələndə mütləq o videoları da göndərərsiniz, onlara da tamaşaçılarımız baxsınlar və zövq alsınlar. Sizə bilirəm ki, sifarişlər də verirlər. Kimsə evində divarını, məsələn, bir rəsm əsəri görmək istəyir. Ən maraqlı sifariş bu vaxta qədər istək nə olub, məsələn, qeyri-adi? Çox maraqlı sualdır və çətin sualdır. Bu vaxta qədər çox fərqli istəklər olub. Yəni, əslində, hər rəsm mənim üçün fərqlidir. Çünki çalışdığım qədər eyni bir rəsimlərə üstünlük vermirəm və kimsə məndən oxşar bir rəsimlər istəyəndə təklif edirəm ki, gəlin, bəlkə başqa bir şey edirək. Həm bu mənim özüm üçün yenilik olur, həm də ki, çalışıram izləyicilərin də zövqünü oxşuyum və o insana da fərqli bir zövq aşırım. Çünki insanlar çox zaman hamısı eyni bir kütlə, eyni bir rəsimlər üzərindən gedirlər və onlar bunu artıq anlamalıdırlar ki, yəni, biraz fərqliliyə can atmaq lazımdır, biraz yeniliklər etmək lazımdır. Siz də öz ideyalarınızı verirsiniz. Bəli, ideyalarımı verirəm. Baha başa gəlir. Yəni, sifariş vermək istəyirəm. Bahalı işdir, yoxsa yox. Yoxsa baxır divarın ölçüsünə və yaxud da rəsmə. Mütləq, yəni, rəsmə baxır, divarın ölçüsünə baxır. Ona görə də qiymətləndirilir, yəni. Düzdür. Deyəcəm, indi biraz belə şablon çıxacaq. Sənətin qiyməti yoxdur. O sözsüz, mən sizə demək istəyirəm ki, çox baha qiymətliyir. Çünki o səbir tələb eləyir, o nəticə etibarilə görün necə gözəllik yaranır və insanlar bəlkə illərlə zövq alırlar bu işdən. Yeri gəlmişkən, nə qədər dayanıqlıdır o rəsimlər? Uzun illər, yəni, əgər zədə almayıbsa, hansısa bir kənarda müdaxilə olmayıbsa ona, üstlərindən su dağıla bilər, nə bilim, çay dağıla bilər, yəni belə isti bir maddələr dağılsa belə, yəni o boyaların getməmək ehtimalı yüksəkdir, yəni. Demək ki, keyfiyyətli boyalardan istifadə olunarsa, uzun ömürlü ola bilir. Elnur, bilirəm ki, siz həm də bizim qəhrəmanlarımızın şəkillərini divarlara həkk edirdiniz, milli qəhrəmanlarımız olsun, şəhidlərimiz olsun. Bu davam edirmi bu işiniz, bu layihəniz? Gələcəkdə də belə olacaqmı belə işlər? Planlayırsınızmı? İlk öncə bu təklifdən danışım, mən necə bu işi gördüm.
yəqin siz də tanıyırsınız, Ağa Mehdiyev. Ağa Mehdiyevdə mənə təklif gəldi ki, mən belə bir şey etmək istəyirəm, təşəbbüs göstərmək istəyirəm insanlara. Dedim, niyə də olmasın, yəni mən də sənə bu işdə hər zaman kömək etməyə hazıram. Və biz bu işi onların məhəlləsində gördük və çox da böyük bir maraq doğurdu və Böyük Vətən müharibəsindən öncə biz bu rəsimlərə başlamışdıq. Və təsadüfən elə son rəsimimizi, şəhidlərimizdən birinin rəsimini çəkəndə artıq müharibə dövrü başlamışdı və Ağa özü də getdi yollandı cəhbə bölgəsinə. Mən də təbii ki, mütləq ki, işi davam elətdirib bitirdim, sona çatdırdım. Mən o işləri bitirəndən sonra orada, yəni zaten qarşıma məqsəd qoymuşam ki, bunlar olacaq başqa müxtəlif yerlərdə. Çünki orada kiçik uşaqlar var idi, onlar gəlib mənə suallar verirdilər, insanlar haqqında məlumatlar toplayırdılar. Bu onlar üçün böyük bir şeydir əslində. Bizim üçün də böyük bir şeydir ki, onlar bunu daim görəcəklər, onları xatırlayacaqlar hər zaman. Tariximizi göz önündə tutmaq deməkdir. Bəli, göz önündə tutmaq. Bizim qəhrəmanlarımızı yaddaşımızda daim təzə saxlamaq deməkdir. Bu çox vacibdir. Görüntüləri görürlər bizim tamaşaçılarımız. Həmin sözü gedən layihədən görüntülərdir və Elnur söyləyir ki, mütləq ki, bu layihənin davamı da gələcək. Belə planlarınız, ideyalarınız da var. Niyə də olmasın, bizim divarlarımızı qoy, qəhrəmanlarımızın şəkilləri bəzəsin, elə sizin sənət əsərləriniz bəzəsin, gəncsiz, enerjilisiz, rəssamlığın müxtəlif növlərini sınamağa çalışır. Yeri gəlmişkən, qarşıda hansı növlər var ki, siz onları sınamaq istəyirsiniz? Rəssamlığın yəni növləri əslində çoxdur həqiqətən. Mən sınadıqlarımı deyə bilərəm, sınamadıqlarım biraz sirr qalsın da. Qalsın. Qalsın. Yəni bu zamana qədər işləmişəm qəhvə ilə, insan rəsimləri, portretlər çəkirdim. Bəzən, yəni bu əslində rəssamlıqda bu bəziləri biraz belə-belə deyək də, öz rəssamlar arasında sadə görsənə bilər, amma kənardan baxan insanlar üçün biraz belə fövqəladə bir şey görsənə bilər. Yəni kömürlə işləyirik biz normalda. Sonra İnstagram üzərində mən fərqlilər göstərməyə çalışan izləyicilərə təbii ki, bunu da qeyd edim. Və həmin o, sırf onun üçün videolar hazırlayırdım ki, müxtəlif bir məşhur simaların portretlərini canlı video üzərindən belə deyək, hazırlayırdım, çəkirdim, sonraları hazırlayıb İnstagram üzərindən paylaşırdım, təpiklər alırdım təbii ki. İnstagram səhifəniz necə gedir? Elnur Şirinov. Yəni, mən sizi tapıb follow eləməliyəm mütləq. Mütləq sizin əsərlərinizə baxmalıyam. Elnur, təşəkkür eləyirik sizə. Çox minnətdarıq. Düşünürəm ki, çox pozitiv, səhər-səhər bir söhbət baş tutdu. Çox xoş oldu. Sizə gələcək fəaliyyətinizdə uğurlar arzulamaq istəyirik bütün komandamız adından. Yolunuz işıqlı olsun və layihələrinizlə tez-tez bizi sevindirin. Bayaq da söylədik, vətənimiz Azərbaycandır, evimiz Azərbaycandır, evimiz Bakıdır, bizim müxtəlif bölgələrimiz olsun, rayonlarımız olsun, hər yerdə, hər məkanda biz qorumalıyıq öz evimizi, öz dəyərlərimizi, abidələrimizi. Bu yaxınlarda baş verənlərlə bağlı, yəqin siz də eşitdiniz dediklərimi, müxtəlif qala divarlarına yazıların yazılması, şəkillərin çəkilməsi, təbii ki, günahkarlar cəzalandırıldılar, amma istənilən halda yenə deyək ki, hamımız məsuliyyət olmalıyıq. Azərbaycan vətəndaşıyıq, Azərbaycan bizim evimizdir. Gəlin tariximizi, abidələrimizi, evimizi, yurdumuzu qoruyaq. Qəşəng bir musiqi ilə efirimiz davam edir. Sizə isə uğurlar.